Mürsen Seyidov da buradaydı. Ve qeyd etməliyik ki, hər iki komandanın heyətində Topaz Premier Ligasında oynamış futbolçular da var. Əsasən də təbii ki, bu mənada Səbail komandası fərqlənir. Reportaj boyu bu barədə sizə məlumat verəcək. Komandalar artıq meydandadırlar. Səbirsizliklə bu oyunun başlanğıcını gözləyirik, amma gəlin vaxt itirmədən komandaların heyətlərinə keçid alanıdır. Komandanın kapitanı Saşa Yunusoğludur. Milli komandamıza da bir vaxtlar cəlb olunan müdafiəçi. Qonaq Tozun Turan klubu qapıda 77. Mehman Hacıyevi görəcək ilk dəqiqələrdən. Meydan oyuncuları 14, Nodar Məmmədov 18, Orxan Lalayev 8, Akşın Muxtaroğlu 22, Tugay Əl-Hüseynli 2, Sənan Qocayev 9, Mirkamil Haşımlı 5, Azər Məmmədov 17, Rəhman Musayev onun əsas simalarından sayılan Tozun Turan komandasının da 1-ci divizyonda çıxışını izləmək çox maraqlıdır. Maç başlandı hər iki komandaya. Uğurlar arzulayırıq, bir daha atlayırıq ki, görüşün baş hakimi Elvin Əskərovdur. Və ilk hücum əsas milli komandamızın, uğurlar arzulayırıq Robert Prasinyeçkinin yetirmələrinə, bizim futbolçularımıza və Bakı vaxtı ilə saat 20:00-da səfərdə Qətərlə onlar üzə gələcəklər. Səbail isə qola artıq addım ba addım yaxınlaşır və bax bu künc zərbəsindən sonra dirəyi qorumalı olan futbolçu topu uzaqlaşdırır. Yəni, öz işinin öhdəsindən məharətlə gəlir. Üçüncü yerdə gedən bu komandanın aktivində 55 gol var. Və indi qapıya zərbə indirilir və top çox az bir fərqlə qapıdan aralı keçir. Fasilə yarandı. Biz isə gəlin bir qədər əvvəlki hücumu təkrar edəcəyik. Burada azacıq topa Anar Babayev çatmır. Ayağını uzatsa da, xeyr bu Anar Babayev. Bəli, bəli, Anar Babayev. Öncədən Bəxtiyar Məsəməliyev. Hüseynpur. Qayda pozulmayıb, qapıya zərbə uzaq məsafədən indirilir və burada ikinci cəhddən Mehman Acı bu topu tutur. Bir daha izləyirik. Çox gözəl, sürətli əks hücumları olur və böyük ehtimalla məhz Əsgər Abdullayevın komandası da bu əks hücumlara bel bağlayıb bugünkü oyunda odur ki, topu itirirlər. Hücum davam edəcək və qapıya zərbə olacaqmı? İzləyək, baxaq. Bu rakursda nəsə söyləmək çox çətindir. Məsməliyevin daban ötürməsini qeyd edə bilərik. Gəlmə meydançasında yıxılan futbolçu isə Orxan Qurbanlı idi. Akşın Muxtaroğlu, böyük ihtimalla məhz Akşın zərbəni yerinə yetirəcək. Hakimin işarəsi gəlir və Akşın Muxtaroğlunun zərbəsi, top çox az bir fərqlə qapıdan yan ötür və meydanı tərk edir. 4-cü dəqiqədə Akşın Muxtarlı burada gəlmə zərbəsindən birbaşa topu qapıya göndərməyə yaxın idi. Yaxşı təsir bağışlayırdı, amma unutmuruq ki, Turan təhlükəli bir komandadır və oyun başlar-başlamaz, ikinci hissə başlar-başlamaz, Səbail inanılmaz bir qol fürsətini əldən verir. Səbail bir daha baxırıq, Hüseynpur cərimə meydançasına daxil olur, ötürməsi ideal bir ötürmə idi və fikir verin, bu vəziyyətdə, bəli, Anar Babayev ən çətin nedir? Səbailın hücumları qapıya uzaqdan zərbə indirilir. Zərbə qeyri dəqiqalındı. Zədələnməsi, onlara tibbi yardım göstərilməsi çoxlu vaxt apardı. Ramin Musayev qapıya zərbə indirilir və Turan komandasının nazar keçiləri indi buna çox peşman idilər, amma Rəhman Musayev yenidən hücumu davam edir. Saşa Yunusoğlu ilə mübarizədə yıxılır. Və hakim Elvin Əskərov Saşa Yunusoğluya qırmızı vərəqə göstərir. Amma Musayev sürətdə Saşa Yunusoğlunu burada qabaqlayırdı. Saşa açıq-aşkar rəqibin formasından tutaraq onu çəkirdi və bu haqlı olaraq qırmızı vərəqə idi. Elvin Əskərovun bu qərarına hər hansı bir etiraz etmək düzgün olmazdı. Bu arada Saşa Yunusoğludan tələb edirlər ki, o meydanı tərk etsin. Saşa Yunusoğlu hazırda qapı xəttinin arxasındadır. Hakimin işarəsi gəlir, zərbə dəqiq olmur.
olduğu nöqtəyə və beli olan halda Turan komandasının qapısı rahat bir şəkildə topu tutur. Və bu da son Səbail Turan görüşündə nə qədər istəsəydə, nə qədər gözləsəydə qol olmadı. Və bu qarşılaşma 0-0 hesablı bərabərliyi ilə nəticələnir və bu nəticədən yəqin ki, Tovuz futbolçuları razı qala bilərlər.